Salam hürmetli dinleyiciler, bugün biz sizinle dersimizde keçirik sənədlər, malların yüklənməsi, yüklənmiş malların realizasiyası. Biz dərslərimizin birində malların satışına elədik və yüklənməsi qaldı. Biz realizasiyanı eləməmişdən əvvəl yüklənmiş malların realizasiyası gərək gedək malı yükləyək. Onun için burada hesab 45'i seçirik. Size dedim ki, malın yüklenme şey hesab 45'dir. Alıcının adını seçirik. Tolun İpek yolu. Sonra burada esas müqavilə. Ambarı göstərdik. Hansı ambar ve seçim vurup. Baxırıq görə bizdə hansı ambarda malımız və yaxud da məhsulumuz nə qədər qalır. Kompüter yoxdur. Paltar yön yoxdur. Soyucu buradadır. Gəlin belirleyin indi biz. Ambarı dəyişək. Həm də bizə rahat oldu. Mən köməkçi ambarda seçim vururam. Baxıram köməkçi ambarda məndə nələr var. Aha, məhsuldur. Maldır. Köməkçi ambarda 2 ədəd göstərir mənim kompüterim var. Yəni bu bir kompüteri mən göndərim. Bir üstünə vururam. Seçirəm 1 ədəd. Və bağlı. Qiyməti göstərilir. Ambardan neçə daxil eləmişiksə, o qiymətə də, yəni ambardan çıxardı. Burada yazdıq. Yəni indi mən OK vururam. OK. Pravisti dokument. Dokument keçdi. Kivi. Malların yüklənməsi. Gəlin pravot qasına baxaq. Vururuq. 41.1 kredit, debit 45. Güvenin debit hesablayın. Eğer bu məhsul da olsa, 40 da olsa, hamısını yüklənməyə verir. Tutalım ki, sabah biz yüklədiyim mal vaxtı məhsul getdi. İndi biz sabahçı günün mənzil başına çatdı həmin məhsul. Mal vaxtı. Daxil olub artıq yüklənmiş malların realizasiyasına seçilirik. Hansı idi şirkət onu? Müqavilə, əsas müqavilə. Buradan seçirəm həmin məhsulu, məxdəmalı kompüteridir. Bu kompüteri mən neçəyə satmışdım onu. Qiymətini yazıram. Qutum satmışdım 1000 manata. Enter. Avtomatik olaraq hamısını yazır. Əlavə dəyər vergisində. OK vururam. Pravisti dokument. Bəli, pravisti dokument. Malı satdım 1000 manata. İndi bunun pravotkasına baxaq. 45-46 məbləğ göstərilib. Topdan satış göstərilib. Əlavə dəyər vergisi göstərilib. Bir də burada baxa, bu tərəfdə yəni yüklə mənim korrektesi demək olan ki, işlənmir. Diqqət yetirək, burada mən ışıqanı vurmuşam yəni bu tərəfə. Aktiv elədikdə bunu, burada görsəni və yaxud da vursam bu tərəfə indi baxa. Baxıb görəcəm ki, bu aktivdir. Əgər nəsə aktiv olmasa burada, deməli həmin yerdən başqa bir yerə jurnalda ışıqanı vurur. Aktiv olsun. Fikir verin.